Salam olsun herkese, salamlayıram hər birinizi. Bu dərsimizdə sizinlə CSS haqqında danışacağıq. CSS-in nə olduğunu və haralarda istifadə olunduğunu sizə izah etməyə çalışacağam. Təbii ki, bu dərsimiz ilk dərs olduğu üçün, yəni CSS playlistində, kursunda ilk dərsimiz olduğu üçün ümumi məlumatları sizə təqdim edəcəm və təbii ki, hansı biliklər lazımdır, hansı texnologiyalara baxmaq lazımdır CSS öyrənmək üçün bunlar haqqında da sizə məlumat vermiş olacağam. Deməli, CSS haqqında danışdığımız zaman Cascading Style Sheet yazılıb. Baxın burada. Yəni bu CSS sözünün açıqlaması olaraq bu formada yazılıb. Bunu biz belə başa düşə bilərik. Yəni müəyyən bir mərtəbəli dizayn yöntəmidir deyə bilərik. Yəni nə deməkdir bu? Biz bilirik ki, veb saytları hazırladığımız zaman HTML strukturu qurulur. Baxın, ilk öncə gəlin istəyirsiniz bunu deyim. YouTube-da elə çox böyük ehtimal bu videomu YouTube-da izləyirsiniz. Mənim kanalıma daxil ola bilərsiniz və burada playlistlər hissəsi var. Baxın, playlistlər hissəsi. Ora daxil olduğunuz zaman bu HTML kursu, HTML dərsləri playlistini görəcəksiniz. Və burada fikir versəz əgər 23 praktika, həm də 23 dərsdən ibarətdir, videodan ibarətdir və içərisində həm də praktiki dərslər var. Yəni tədris bu formada davam edibdir. Bu kursu ilk öncə izləyin. Əgər HTML haqqında məlumatınız yoxdursa, CSS-ə başlamaq istəyirsinizsə, HTML-i az da olsa bilməyiniz yaxşı olar, yəni kifayət edər. Və burada da mövzuların üzərində çox ilişib qalmayın. Yəni müəyyən məlumatlara, tag məlumatlarına, klass nədir, ID nədir və s. bu kimi məlumatlara sahib olun. Bu sizə kifayət edəcək. Yəni demək istəyirəm ki, mən CSS dərsini siz HTML-i bilirsiniz kimi izah edəcəm. Yəni HTML haqqında məlumat olmalıdır ki, CSS-i başa düşə biləsiniz. Çünki biz HTML təqlərinə təsir göstərəcəyik. Və təbii ki, CSS dərsimizdə də HTML-də praktik etmiş olacağıq zaten biz. İlk öncə HTML strukturu quracağıq, daha sonra CSS-i tətbiq etmiş olacağıq. Onun üçün əgər HTML məlumatınız, biliyiniz yoxdursa, ilk öncə mənim bu HTML kursumu izləməyi sizə məsləhət görürəm. Zaten ödənişsiz formada YouTube-da paylaşmışam. Onu izlədiniz düşünün, artıq bilirsiniz HTML nədir. Yəni artıq mən CSS-i rahat formada izah edə bilərəm. Deməli məsələ nədir? Biz müəyyən təqlərlə veb saytlarımıza belə deyək də struktur veririk. Yəni struktur qururuq. HTML təqləri ilə elə deyil. Məsələn, bu yerə daxil olsaq, yəni bura klik etsəz əgər, baxın CSS yazıb axtaranda ilk sıralarda bu gələcək. W3-School-un deməli veb saytı gələcək. Bura daxil olduğunuz zaman fikir verirsiniz, səliqə var burada. Nədən danışılır burada? Baxın, yuxarı hissədə belə bir hissə var. Daha sonra burada yazılar var. Fikir verin, eyni stildə demək olar. Burada search üçün yer var, burada 3 nöqtə var və s. burada çoxlu komponentlər var. Ondan altda fikir verin, burada var. Bu normalda slayddır. Məsələn, sağa sola gedə bilir. İçərisində məlumatlar var. Burada məsələn bu yazı böyük yazılıb, fikir verin. Burada bu butonun indi A olaraq da baxmaq olar. Buton deyək də biz. Butonun rəngi fərqlidir, elə deyil? Və yaxud da ki, bunun rəngi fərqlidir və burada background rəngi var, fikir verin. Burada yazı biraz fərqli şriftdədir, ölçüdədir. Daha sonra buradakı yazılar isə eyni ölçüdədir. Bu butonun rəngi fərqlidir. Və yaxud da ki, sol tərəfdə belə bir menyumuz var. Aşağı gəldikcə bu formada davam edir və ya sağda reklam var. Fikir verirsiniz, veb sayta dizayn verilirdi. Elə deyil? Bax biz bunu CSS-nə edəcəyik. Bu formada başa düşmək lazımdır. Yəni HTML dərslərindən də sizə məlumdur. Mən sizə bildirmişdim ki, HTML strukturunu qurmaq sanki sadəcə evi hazırlamağa bənzəyir. Binanın betonun töküb o formada saxlamağa bənzəyir. Və ya ev hazırlanır düşünün. Ustalar evi hazırladı. Kubiklərdən hazırlanıb, pəncərələrin yerləri var, elə deyil, qapının yerləri var, üstü bağlanıb düşünün sadəcə. Elə deyil. İndi ona dizayn vermək lazımdır. Elə deyil. Müəyyən suvaq işləri və s. olduqdan sonra rənglərlə rənglənəcək. Pəncərələrin ölçüləri təbii ki, HTML ilə elə qurulub ki, CSS ilə ona dizayn verəndə daha gözəl formada olsun. Pərdələr asılacaq və s. bu kimi şeylər olacaq, elə deyil. Bu, yəni CSS hissəsidir. Dizayn varsa işin içində, deməli biz bunu CSS ilə edirik. Yəni bunun yaranması da necə olubdu? İlk öncə HTML yarandığı zaman, yəni HTML ilə sadəcə struktur qurmaq mümkündür. Dizayn vermək mümkün deyil. Və dizayn vermədən də sadəcə HTML-dən istifadə edib veb sayt yazıb onu canlıya almaq olar. Bu da mümkündür. Yəni HTML dərsində də örnək vermişdim mən sizə. Ki məsələn bir adam evi hazırlayır amma təmir etmədən içində yaşayır. Belə insan da var. Yəni bu da mümkündür. Aydındır? Belə bir evlər də mümkündür, var. Sadəcə CSS ilə biz bunu, yəni bu dövrdə bunu etməliyik. Niyə görə? Çünki veb saytlar daha görünüşlü, daha dizaynlı olduğu halda belə deyək də müştəriləri cəlb eləyir və s. Yəni bu dizayn dövrün tələbidir deyə bilərik. Aydındır və daha gözəldir, daha gözə yaxşı çarpır. Onun üçün də CSS-dən istifadə edirik. Yəni qısacası
Məsələn, təqlərin rənginin dəyişilməsi, backgroundun dəyişilməsi, elementin sağda və ya solda yerləşməsi, yuxarıda, aşağıda olması, nə bilim, şrift ölçüsünün dəyişməsi, müəyyən ikonun əlavə olunması və sair də çoxlu şeylər ki var. Biz bunları CSS-lə edəcəyik. Yəni dizayn işləri ki var, bunları CSS-lə edəcəyik. Animasiyalar var məsələn, müəyyən bir scroll olduğu zaman nə baş versin və ya hover var. Məsələn, üzərinə gələndə fikir verin, rəngi başqa cür olur biraz. Baxın, üzərinə gəlirəm, rəngi biraz başqa cür olur. Bunları biz CSS-lərlə edə bilirik. Aydındır? Və CSS-lə etmiş olacağıq. Təbii ki, bu CSS haqqında maraqlana bilərsiniz. Yəni maraqlana bilərsiniz dediyim təbii ki, burada sizə çoxlu məlumat təqdim etdim. Sadəcə tarixi ilə maraqlana bilərsiniz. Yəni əgər istəyirsinizsə tarixinə bir nəzər salmaq, maraqlana bilərsiniz. Bu da yəni öyrənmə tərəfdən bir əhəmiyyət kəsb eləmir. Sadəcə məlumat olaraq dünya görüşünüzün bu sahədə artması üçün tarixi ilə də maraqlana bilərsiniz. Qısacası bu dərsimizdə CSS haqqında danışdıq və sadəcə başa düşmək lazımdır ki, CSS-lə biz veb saytlara dizayn verəcəyik. Yəni veb saytlarımızı sadəcə HTML strukturunda saxlamayacağıq, eyni zamanda gözəl dizaynlar verə bilmiş olacağıq bu CSS-lə. Aydındır? Və bu bizim CSS-dən ilk dərsimizdir. Qeyd etdiyim kimi digər kurslarımdan da sizə məlumdur ki, mən dərsləri başa düşülən formada və ən sadə səviyyədən mürəkkəb səviyyəyə doğru izah etməyə çalışıram. Bu tədrisimizdə də eyni metodikadan istifadə edəcəm. Ümid edirəm ki, faydalı olacaq sizin üçün. Çalışın, öyrənin mütləq şəkildə, yəni motivasiyanızı güclü saxlayın. HTML dərslərinə baxmısınız, ümid edirəm. Qeyd etdiyim kimi HTML dərslərinə mütləq şəkildə baxmalısınız bu kursa başlamaq üçün və düşünürəm ki, sizə çox faydalı olacaq. Uğurlu olsun. İnşallah kursun sonunda belə deyək də CSS-i tam olaraq mənimsəmiş olarsınız. Bir sonraki dərsimizdə fərqli mövzu ilə davam etmiş olacağıq. CSS-də fərqli mövzu ilə davam edəcəyik. Növbəti dərsdə görüşək.